Prezident İlham Əliyev Azərbaycanın mərhum prezidenti Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, məhkum olunmuş bir sıra şəxslərin onların ailə üzvlərinin Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkilinin, İnsan Hüquqlarının Müdafiəsi Təşkilatının Azərbaycan Respublikasının prezidentinə ünvanlanmış əfv haqqında müraciətinə baxaraq Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 22-ci bəndini rəhbər tutaraq qərar alıram. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş bu şəxslər cəzanın çəkilməmiş hissəsindən azad edilsinlər. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir.